Videonun sonunda kanala abunə olmağı, zıngrov işarəsini aktivləşdirmək və videonu bəyənməyə hər birinizdən xahiş edirik. Bu saat olan xəbər buraxılışlarını təqdim edirik. İsveçrənin Bern Universitetinin bir qrup alimi qocalmanın əsas səbəbini müəyyənləşdirib. Publika.az xarici mətbuata istinadən xəbər verir ki, mütəxəssislər hansı hüceyrələrin patoloji prosesdə əhəmiyyətli rol oynadığını aşkar edib. Tədqiqatın nəticələrinə görə qarın boşluğunda yerləşən viseral yağlar yüngül xronik iltihaba səbəb olur. Bu müddətdə yaşla əlaqəli xəstəliklərin inkişafı və immunitetin zəifləməsi sürətlənir. Bu da yaşlanmaya səbəb olur. Eyni zamanda elm adamları patoloji prosesdə əsas rolun xüsusi immun hüceyrələri eozinofil leykositlərin oynadığını aydınlaşdırıb. Bir qayda olaraq qan dövranı sistemində iştirak edirlər. Lakin mütəxəssislər onları insanlarda və sicanlarda viseral yağ toxumalarında tapıb. Bu hüceyrələr bədənin çox hüceyrəli parazitlərdən qorunmasını təmin edir. Həmçinin eozinofil leykositlər tənəffüs orqanları allergiyasının inkişafına imkan yaradır. Qeyd edək ki, Almaniyanın Saarland Universitetinin alimləri də qocalmaya əsas səbəb olaraq mexanizmlərdən birini açıqlamışdı. Onun əlavəsi insan həyatını və sağlamlığını uzada bilər. Tədqiqatçılar kortizol hormonunun və özünə məxsus cilz zülalının aşağı səviyyədə olması səbəbindən bədəndə xroniki iltihabın inkişaf etdiyini əsas yaşlanma prosesi kimi qiymətləndirib.